1976 ilin Mart'ın 24'ünde Argentina'da dövlət çevrilişi baş verdi. Hərbçilər dünyada ilk qadın prezident Isabel Perón'u devirerek hakimiyyəti ələ aldılar. Beləcə, ölkədə 1983-cü ilə kimi hökm sürəcək hərbi xunta yarandı. Haşiyə çıxaraq qeyd edək ki, Argentinadakı xuntanı digərlərindən fərqləndirən ciddi özəlliyi var idi. Burada hakimiyyət hansısa yüksək nüfuzlu hərbçiyə məxsus deyildi. İdarə etmə kollektiv şəkildə həyata keçirilirdi. Ölkədəki kəskin iqtisadi siyasi böhran səbəbindən prezidentlər tez-tez dəyişirdi. Xuntanın mövcud olduğu 7 il ərzində ölkədə 4 prezident dəyişmişdi. Sonralar onların hamısının adı ölkə prezidentlərinin siyasından çıxarıldı. Hərbi xuntanın bərqərar olması ilə kirli müharibə deyilən dövlət terrorizmi siyasətinə start verildi. Sağçı və solcu müxalifətçilər, Həmkarlar İttifaqının fəalları, hüquq müdafiəçiləri, jurnalistlər və tələbələr, hətta yuxarı sinif şagirdləri bu terrorun əsas hədəfləri idilər. 7 illik xunta dövründə 30 mindən artıq Argentinalı və bir qisim xarici vətəndaş öldürüldü və ya hissiz soraqsız itkin düşdü. Bundan iki dəfə çoxu isə həbslərdən keçərək işgəncə və zorakılığa məruz qaldılar. Xuntanın ən qeyri insani davranışlarından biri qadın siyasi məhbuslardan uşaqlarının əsasən həbsdə anadolan zorla alınması və övladlığa götürülmək üçün polis və hərbçi ailələrinə verilməsi idi. Ən azı 400 uşağın bu taliyə yaşadığı təxmin edilir ki, onlardan da yalnız 100-dən bir qədər artığının taliyi sonralar müəyyənləşdirildi. Daha bir özəl cinayət ölüm uçuşları adını almış hal idi. Həbsxanalarda zorakılığa məruz qalan insanlar sakitləşdirici barbiturat dərmanları ilə narkotiklərlə yarı huşsuz vəziyyətə gətirilərək təyyarəyə və ya helikopterə mindirilir, yüksəklikdən Atlantik okeanına və ya La Plata çayına atılırdılar. Onların bir çoxunun cəsədi su axını nəticəsində təkcə Argentinan deyil, qonşu ölkələrin sahillərindən də tapılırdı. Belə bir ağır vəziyyətdə Argentinada fenomen sayıla biləcək bir hərəkət formalaşdı. Yoxa çıxan övladları barədə hökumətdən informasiya tələb edən anaların hərəkatı. Asusene Villaflor adlı bir fəal ilk dəfə 1977-ci ilin aprelin 30-unda 13 digər qadınla birlikdə paytaxt Buenos Aires'in mərkəzi May meydanında aksiya keçirdilər. 1924-cü ildə anadan olmuş Asusene Villaflor 4 uşaq anası idi. 1976-cı ilin noyabrında onun oğlu Hector arvadı Raquel ilə birlikdə yoxa çıxmışdı. Onları axtarmaq üçün dövlət müəssisələrinə ayaq döyən Asusena burada eyni taliyəli başqa analar rastlaşır. 6 aylıq nəticəsiz axtarışlardan sonra Asusena digər qadınlarla birgə aksiya keçirmək qərarına gəldi. İlk aksiya şənbə günə təsadüf etdi. İkincisi isə cümə günü keçirildi. Üçüncü aksiyadan başlayaraq analar hər cümə axşamı saat 15:30-da paytaxtın mərkəzi meydanında toplaşdılar. Onlar başlarına ağ ləçək bağlayırdılar ki, bu da uşaqları bələyən zaman istifadə olunan üçgünc ağ parçalara işarə idi. Tezliklə onların hərəkatı May meydanının anaları adlandırılmağa başladı. Dekabrın 10-unda Beynəlxalq İnsan Hüquqları günü analar yoxa çıxmış insanların siyahısını yaydılar. Elə həmin gecə Asusene Villaflor hərbiçilər tərəfindən evindən oğurlandı. Bir qədər sonra Buenos Aires sahilində tapılan cəsədlərdən birinin Asusena Villaflor olduğu təxmin edildi. Hərəkatın banisinin dəhşətli taleyi May meydanlı analarını qorxutmadı. Əksinə, onların sıraları get-gedə genişlənirdi. Hər cümə axşam aksiyalar davam edirdi hakimiyyətin repressiyalarına. Daha bir neçə qadın Villaflor kimi oğurlanmışdı. Baxmayaraq, hərəkatın başlanmasından bir il sonra aksiyalarda artıq yüzlərlə qadın iştirak edirdi. Analar beynəlxalq ictimaiyyətin diqqətini Argentinadakı vəziyyətə yönəltməyə çalışırdılar. Lakin bir müddət beynəlxalq aləm, o cümlədən UNICEF Beynəlxalq Uşaq Təşkilatı, Argentina analarının müraciətlərinə laqeyd yanaşdı. Hərəkatın işinə 1978-ci ildə Argentinada keçirilən futbol üzrə dünya çempionatı bir xeyli yaradı. Analar bu zaman təkcə May meydanda deyil, futbol oyunlarının keçirildiyi bütün şəhərlərdə aksiya keçirdilər. Bununla da Argentinadakı dövlət terroru beynəlxalq mətbuatın və ictimaiyyətin diqqətini cəlb etdi. Məhz bu diqqət nəticəsində Argentinalı hüquq müdafiəçisi Adolfo Perez Escovil 14 aylıq həbsdən sonra azad edildi. Sonrakı illərdə May meydanın analarına böyük dəstək verən Escovil 1980-ci ildə Nobel sülh mükafatına layiq görüldü və aldığı mükafatı xeyriyyə fondlarına bağışladı. 1982-ci ildə Falkland adaları üstündə böyük Britaniya ilə hərbi konfliktdə məğlubiyyət Argentinadakı hərbi xuntanın nüfuzuna öldürücü təsir göstərdi. Artıq bir il sonra onun hakimiyyətinə son qoyuldu. Yeni mülki prezident Raul Alfonsin hakimiyyətə gələn kimi İnsan oğurluqlarını araşdırmaq üçün tanınmış yazıcı Ernesto Sabato'nun rəhbərliyi altında Milli Komissiya təsis etdi. Xuntanın rəhbərliyinə və bir çox məmura qarşı cinayət işi qaldırıldı. 1985-1986-cı illərdə Xunta dövründə prezident olanlar Videla, Viola, Galtieri, Bignoni, eləcə də bir çox yüksək rütbəli hərbçilər müxtəlif həbs cəzaları aldılar. Lakin ordunun yeni hərbi çevriliş hədəsindən sonra parlament 1986-cı ildə son nöqtə aktı adını almış amnistiya qanunu qəbul etdi. Bununla da Xunta
xadimlərinin cinayət təqibi dayandırıldı. Xunta rəhbərləri isə 1990-1991-ci illərdə əfv sərəncamı ilə azadlığa çıxdılar. Lakin belə vəziyyət Argentinanın demokratik düşərgəsini, eləcə də May meydanın analarını qani etmirdi. Ölkədə demokratik təsisatlar gücləndikcə, kirli müharibə canilərinin cəzalandırılması tələbləri də çoxalırdı. 2005-ci ildə Ali Məhkəmə son nöqtə aktının və xunta rəhbərlərini azad edən əfv sərəncamlarının antikonstitusion olması barədə qərar çıxardı. Bundan sonra cinayət təqibi davam etdirildi. Bu zaman 4 diktatordan ikisi, Viola və Galtieri artıq həyatda yox edildilər. Videla və Binioni yenidən həbs edildilər. Ömürlük həbs cəzası alan Videla 2013-cü il mayın 17-sində həbsxanada öldü. İki məhkəmə hökmü ilə üst-üstə 50 il həbs cəzası alan Binioni isə hələ həbsdədir. Daha aşağı ranglı məmurlar da cəzasız qalmadılar. Argentina Hərbi Dəniz Qüvvələrinin kapitanı Adolfo Silingoya İspaniya məhkəməsi 2005-ci ildə 640 illik həbs cəzası kəsdi. 2011-ci ildə Argentina məhkəməsi kapitan Alfredo Astiz və daha 12 hərbiçini ömürlük həbs cəzasına məhkum etdi. Polis məmuru Miguel Etzekolat və Jorge Berges 2004-cü ildə dustaq qadınlarının uşaqlarının oğurlanmasına görə 7 il həbs cəzası aldılar. Etzekolat daha sonra başqa cinayətlərinə görə ömürlük azadlıqdan məhrum edildi. Siyahını xeyli uzatmaq olar. Xunta cinayətlərinin araşdırılmasında May meydanın anaları hərəkatı ciddi rol oynadı. Onlar oğurlanmış uşaqların taleyini araşdırır, tapılan kütləvi məzarlıqlardakı cəsədlərin DNA analizini təşkil edirdi. Belə analizlərdən biri də Asusa Villaflor'un təxmin edilən cəsədi üzərində keçirildi. Ekspertiza cəsədin Villaflor'a məxsus olmasını və onun yüksəklikdən okeana atılması nəticəsində öldürüldüyünü təsdiqlədi. Övladlarının istəyinə görə kremasiyadan sonra külü May meydanında dəfn edildi. Təşkilat 2006-cı ilin yanvarının 26-sında May meydanında son aksiyasını keçirdi. Lakin bu onun fəaliyyətinin dayandırılması demək deyildi. Nəhəng bir təşkilata çevrilən May meydanının anılarının bugün müstəqil universiteti, qəzet və radiosu, kitabxanası və s. strukturları var. May meydanının anıları indi daha çox xeyriyyəçiliklə məşğul olur. Onun nəzdindəki Suenes Compartidos şirkəti 2011-ci ildə gecəqondus sakinləri üçün 5600 mənzil tikərək təhvil vermişdi. Bununla yanaşı, hərbi xunta zamanı törədilən cinayətlərin araşdırılması davam etdirilir. Axı hələ də taleyi məlum olmayan insanlar var. Kirli müharibə 30 ildən artıq müddətdə Argentina kinematografında ən çox müraciət edilən mövzulardan biridir. Hələ 1985-ci ildə çəkilən rəsmi versiya filmi xarici dildə ən yaxşı film nominasiyasında Oscar mükafatına layiq görüldü. Bundan əlavə, Qaraj Olimpo, Kamçatka, Karandaşlar Gecəsi, Gizli Uşaqlı filmlərinə baxmaq mövzu haqqında təsəvvür yaratmağa yardımcı olar. Ölüm və Qız, Argentina haqqında arzular filmlərini başqa ölkələr çəksə də mövzu eynidir. Argentina kinematografına məxsus 2009-cu ildə xarici dildə ən yaxşı film nominasiyasında Oscar almış daha bir film, Onun Gözlərindəki Sir də yaxın mövzudan bəhs edir.